Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev. Hörmətli xanımlar və cənablar, mən sizi və bütün Azərbaycan xalqını qarşıdan gələn Respublika günü münasibəti ilə ürəkdən təbrik edirəm. Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması tarixi hadisə idi. Çünki ilk dəfə olaraq müsəlman aləmində demokratik respublika yaradılmışdır. Və biz haqlı olaraq fəxr edirik ki, məhz Azərbaycan xalqı müsəlman aləmində ilk demokratik respublikanın yaradılmasının müəllifi olmuşdur. Bu onu göstərir ki, xalqımız çox mütərəqqi xalqdır. Onu göstərir ki, Azərbaycanın görkəmli ziyalıları ölkəmizin inkişafı üçün çox böyük işlər görmüşlər. Və Xalq Cümhuriyyətinin ömrü uzun olmasa da 23 ay ərzində çox böyük işlər görə bilmişdir. Hər ruhlarda uca olmaqdır.